Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Qətl törətməkdə təqsirləndirərək həbs olunan meyxanaçı Rəşad Dağlı ilə ailəsi sabah görüşəcək. Hazırda Bakı İstintaq Təzidxanasında saxlanılan meyxanaçı ilə ailə üzvlərinin görüşünə icazə verilib. Qeyd edək ki, bir neçə gün əvvəl Rəşad Dağlı Qaradağ rayonu Lökbətən qəsəbəsində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci maddəsi ilə cinayet işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.